Hər vaxtınız xeyir. Bəli, sizin də qeyd etdiyiniz kimi Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti, ABŞ-də prezidentliyə demokratların qeyri-rəsmi namizədi Kamala Harris və respublikaçıların təsdiq edilmiş namizədi Donald Trump ölkə daxilində dəstək kampaniyalarını sürətlə davam etdirməkdədir. Houston şəhərində Amerika Müəllimlər Federasiyasındakı görüşdə Kamala Harris həmkarlar ittifaqlarını gücləndirəcəyinə və məktəblərdə bəzi qadağaların qarşısını alacağına söz verərək, Respublikaçıların prezidentliyə rəqibi Donald Trump'la kəskin kontrast yaratmağa çalışıb. O nitqində iqtisadi siyasət və işçilərin hüquqlarına diqqət yetirərək əlverişli tibbi xidmət və uşaq baxımı planlarını açıqladı və Respublikaçıları məktəbdə atışmalardan sonra silah məhdudiyyətlərinə mane olduqlarına görə tənqid etdi. Bu gün biz millətimizin iki fərqli baxışı arasında seçim qarşısındayıq. Biri gələcəyə, digəri isə keçmişə diqqət yetirir deyən Harris həmkarlar ittifaqlarını orta sinifin əsası kimi qiymətləndirdi və respublikaçıları xalqın maarifləndirilməsi ilə bağlı fikirlərinə görə tənqid etdi. Onu da qeyd edim ki, Amerika Müəllimlər Federasiyası Harrisə rəsmi dəstək verən ilk həmkarlar ittifaqıdır. Harrisin kampaniyası həmçinin onlayn iş video reklamını yayımladı. Reklamda o Freedom mahnısının müşahidə ilə Amerikalıların fərdi azadlıqlarının müdafiəsi uğrunda mübarizəsi kimi təsvir edilir. Keçmiş prezident Barack Obama'nın da Harrislə müntəzəm əlaqə saxladığını və Demokratlar Partiyasından prezidentliyə namizəd olaraq Harris'i dəstəkləməyi planladığı bildirilir. Ondan öncə Barack və Michelle Obama'nın Harris'in Trump üzərində qələbə qazanmasına şübhələ yanaşdığı bildirilmişdi. Respublikaçıların namizədi Donald Trump'a gəlincə, Trump Harris'in Biden'in yerinə namizəd olmasından sonra demokratların aparıcı namizədini radikal sol axmaq adlandırdı. ABŞ-də hər iki partiyanın təbliğat kampaniyası çərçivəsində isə birlikdə iştirak edəcəkləri tədbir kimi Bitcoin 2024 konferansı olacaq. Bu səbəbdən də rəqəmsal aktiv ekspertləri kriptovaluta istifadəçilərinin bu seçki mövsümündə artan siyasi gücə çevirdiyini deyirlər. Hətta 2021-ci ildə verdiyi açıqlamada kriptovalutanı fırıldaq olaraq xarakterizə edən Trump Bitcoin 2024-də görünməsi onun bu sənayeyə dəstəyinin son göstəricisi kimi xarakterizə edilir. ABŞ-də mübahisəli ola biləcək seçkinin nəticələri ilə bağlı proqnozlarda burada seçki sistemindəki fərqliklərə görə gün ən vacib məsələsi demokratların yoxsa respublikaçıların önə çıxacağıdır. Yəni, əsas dəyişkən seçici olan əyalətlərdə kimin önə çıxacağı əhəmiyyətli hesab edilir. Belə əyalətlərdə tərəfdar qazanmaq üçün də seçki təbliğatının sürətlənilməsi prosesinin getdiyi bildirilir. Həlli isə görünən budur ki, heç bir partiyaya mənsub olmayan bir tərəf əsasən də müsəlman icmasının yaşadığı əyalətlərdə demokratlar səs toplamaqda əziyyət çəkəcəklər. Bunu da demokratların prezidentliyi olan hazırki dövrdə müsəlman icmasının haqlarının qorunmaması səbəb göstərilir. Amerikadan çatacağım məlumatlar bunlar idi. Söz təkrar sizdədir.